Hakimiyyət Nikol Paşinyanın əlindən çıxır. Artıq öz komandasında belə birliyi təmin edə bilmir. Fərqli qüvvələr arasındakı gərginlik bir kəddə satıb. Arxasında kölgə hökuməti işləyir və hüquq mühafizə sistemi havadan asılı qalmış uydurma cinayət işlərinə baxmaq iqtidarında deyil. Bu haqda məlumatı Ermənistanın İrates qəzeti yazıb. Qəzet xəbər verir ki, bu vəziyyətdə Paşinyanın yeganə silahı köməyinə gəlir. O, əvvəlki hökumətdən hər şeyi son qəpiyinə də ələ keçirmək istəyir və buna nail olmaq üçün bu yaxınlarda dırnaq arası qanuni paket hazırlanmalıdır. Mənbələrimizə görə ictimaiyyətin diqqətini ölkədəki çətin vəziyyətdən yayındırmaq üçün Paşinyan tezliklə öz sevimli metodundan istifadə edəcək. Cinayət işlərinin növbəti mərhələsi müxtəlif keçmiş məmurlara qarşı başlayır və necə deyərlər, soyğunçuların adları və saytın həcmi nə qədər yüksək olsa, ictimaiyyətin diqqətini buna daha çox yönəldiləcək. Bununla yanaşı, hüquq mühafizə sisteminin yalnız Paşinyanın göstərişləri əsasında məhkəməyə başlamaq üçün artıq gücsüz olduğunu da görmək olur. Bütün ümidlər Paşinyan və onun sözçüsünün həyat söhbətlərinin səviyyəsindən heç vaxt yüksələ bilməyən ifadələrə əsaslanır. Təsəvvür edin ki, baş nazirin sözçüsü öz mənbələrinə istinadən rəsmi açıqlama verir. Belə məlum olur ki, Paşinyan hakimiyyəti əlində saxlaya bilmədiyi üçün müxtəlif vasitələrə əl atır. Məqsəd mümkün olan qədər hakimiyyətdə qalma müddətini uzatmağa nail olmaqdır. Bu baxımdan Paşinyan növbəti dəfə keçmiş məmurları hədəf taxtasına çıxarmaqla ictimai rəyi ölkədəki əsas problemlərdən yayındırmağa çalışır. Sözü gedən məsələni Bakı xəbərə şərh edən politoloq Məhəmməd Əsədullazadənin fikrincə, Paşinyanın hansı addımları atıb-atmamasından asılı olmayaraq ölkədə siyasi böhran qaçılmazdır. Ermənistanda siyasi böhranın dərinləşməsi labüddür. Çünki bu ölkədə siyasi konfigurasiya çox mürəkkəb və kriminal siyasilərdən təşkil edilir. Qeyd edim ki, Paşinyanın komandası siyasi kriminallardan və marginallaşmış qruplardan ibarətdir. Onun hakimiyyət komandası monolit deyil. Ölkədə bir-birinə qarşı siyasi dözümsüzlük və cinayət halları baş verir. Paşinyanın cinayət maddələrinə istifadə etməsi əsasən onun ölkədə islahatların davam etdirilməsi üçün manipulyasiya alətidir. Paşinyan ölkə daxilində sosial gərginliyi önləmək üçün keçmiş məmurlara qarşı cinayət təqibinə start verir. Bununla bir növ növbəti süni islahatlar görüntüsü yaratmaq məqsədini güdür. Göründüyü kimi onun islahatlar anonsu buna sökənir. Ermənilərin ondan istədiyi sosial rifah əvəzinə o yalnız baş qatmaqla məşğul olur. Çünki bu ölkənin heç bir iqtisadi potensialı və təbii ehtiyatları yoxdur ki, maliyyə gətirsin. Belə olan təqdirdə biz Ermənistanda daim siyasi vəziyyətin gərgin olmasını və xalqın hakimiyyətə qarşı etirazlarını görəcəyik.